Yaşanan hər münaqişə neçə-neçə ailəni öz yerindən, yurdundan edir. Niyəsi, nəticəsi nə olursa olsun, itirən yenə də günahsız, yenə də mülki əhali olur. Azərbaycanda məskunlaşan 1 milyondan artıq məcburi köçkün bugün ata-baba yurduna qovuşacağı günü gözləyir. 27 ildir öz itkiləri ilə barışmayan kəlbəcərlilər kimi. Mərd ata, mərd oğul, el misalıdır. Man igidin ürəyi öz mahalıdır. Kişinin əzası qarışmalıdır. Ölən günü torpağına vətənin. Məcburi köçkün Musa Əziz qəlbində qalan məmnuniyyətsizlik hissi, bitməyən qüssiyə bu ifadələrdən həyat verir. Kəlbəcərin başlı bir kəndindən didərgin düşdüyü tarixi, yaşadığı çətinlikləri bugün kimi xatırlayır. Ermənilər işığımızı kəsdi, yenə tərpənmədik. Yollarımızı bağladı, yenə tərpənmədik. Ümidlə gözlədik ki, bu vəziyyət düzələcəkdir, torpaqlarımız alınacaqdır. Amma gündən günə vəziyyət pisləşdi, yerlər alındı. Biz də məcbur olduq, lap axırıncı vaxtı aprel ayında. 93-cü ilin aprel ayında gördük ki, ta heç cür qalmaq mümkün deyil. Oradan çıxası olduq, piyada. O vaxtı bizim əynimizdəki paltardan başqa heç nəyimiz yox idi. Çox pis vəziyyətdə gəldik, hamı. Tək biz yox, hamı. 27 il əvvəl Kəlbəcərdən götürdüyü xatirə əşyası bugün 72 yaşlı məcburi köçkün üçün Qarabağı gözləyən 30 illik ümidin açarına çevrilir. Musa Əziz gözü kimi qoruduğu əmanətin tezi ilə həmin o torpaqlarda yenidən istifadə olunacağına inanır. Biz bilirdik ki, geyiş tezi qayıdacaq o doğma torpaqlarımıza. Ona görə açarları saxlayırdıq ki, qaydanda onlardan istifadə edir. İndi bilmirəm, hər halda orada ev qalmayıbdır. Onlar elə vicdansızlar ki, bütün evləri də dağıdıblar, tökülər. Mən oraya gedə bilməsə də, oğlum nəvələrim bax da aparacaq oraya. Azərbaycan vətənpərvər oğullar yetişdirir və mərd xalqın nümayəndələri haqq savaşında mütləq ki, qalib gələcək deyən müsahibimiz əsil kişilər üçün əzəli torpaqlar uğrunda şəhidlik zirvəsini ucalmağın böyük bir fəxr hissi olduğunu vurguluyor. Vətən vətən olmur dövlət varı ilə. Vətən vətən olur övladları ilə. Azərbaycan ona görə xoşbəxtdir ki, onun həm dövləti varı var, həm də mərd oğulları var. Mən elə bilirəm, tezliyindən tam qələbəmiz olacaq. Qəti qələbəmiz, tam qələbəmiz olacaq. Xalqımız onu bayram edəcək. Ondan sonra o yerlərin bərpa planı da var. Necə ki, Cocuq Mərcanlı bir neçə aya bərpa olundu. Bütün rayonlarımız da bərpa olunacaqdır. Bu arzunun reallaşacağı indi hər kəsə bəllidir. Bəlli olan bir də odur ki, müzəffər ordumuz təkcə yerindən edilən 1 milyondan çox insanın doğma yurtlarına qovuşması üçün döyüşmür. Qəlbi vətən niskili ilə döyünən hər bir vətəndaş üçün mübarizə aparır. Nazənin Zaman, Ramil Şükürov, Gəncə.